Salam dostlar, mən Rəşad Hüseyin. Bu videoda sizə After Effects proyektlərini necə video hayfsiyyətini yükləmək lazımdır və proyektin strukturunu necə qurmaq lazımdır onu göstərəcəm. Bir neçə gün əvvəl qurduğum bu proyekti bunun üstündə sənimlə kimi göstərəcəm. İlk əvvəl çalışmalısınız ki, proyektiniz son dərəcədə səliqəli olsun. Lazımsız faylları göstərməyəcəksiniz. Əgər bacarırsınızsa, Color Control bölməsi əlavə edin ki, alan istifadəçilər rəngləri rahat dəyişə bilsinlər. Edit bölməsi əlavə edin ki, alan istifadəçilər nəyi harda edit edəcəklərini daha rahat tapsınlar və s. Mən adətən proyektlərimi bu formada hazırlayıram. Element bölməmin içərisində render olunacaq proyektləri burada sıralayıram. Sekansları bura əlavə edirəm. Edit bölməmdə hansısa logo dəyişəcəksə, yazı dəyişəcəksə, hansı sekansın içində dəyişəcəksə, onları burada sıralamışam. Ekstralar bölməmdə isə digər pre-compositionlardır və içərisində solid var, solidlərimdir. İstifadə edildiyim videodur, istifadə edildiyim backgroundlar, teksturlar və s. burada göstərilir. Əgər bunların hamısını eləmişsinizsə, siz bundan sonra fayl bölməsinə vurursunuz. Buradan Remove Unused Footage vurursunuz ki, istifadə eləmədiyiniz şəkillərə qalıbdırsa, onlar bu hissədən silinmiş olsun. İkinci diqqət eləməlisiniz. Render bölməniz bu hissə boş olmalıdır. Buranı Ctrl-D edirsiniz. Yenəcək. Delete edirsiniz. Daha sonra isə bütün bunları bir papkanla salmaq üçün buradan fayl bölməsinə gəlirik və Collect fayl vururuq. Collect files-dan, əgər indiyə qədər bunu etməmişsinizsə, burada ola bilər dəyişik olsun sizdə. Bunu all seçirsiniz ki, bütün şəkillər və s. bütün hər şey bir papkaya yıxsın. Və Collect edirik və bir hər hansı bir yer seçirik və ora bütün papkalarımızı hazırlı yer yığır. Bunu edəndən sonra bu bizim birinci mərhələmiz, necə struktur necə qurulmalıdır. İkinci, bizə lazımdır nə? Bizə lazımdır 960-ın 540 ölçüsündə bir preview video lazımdır. Bu preview videoda siz göstərirsiniz ki, sizin proyektdə nələr var. Artıq sizə qalıb necə istəyirsiniz, o formada montaj edə bilərsiniz. Çalışın ki, videoda istifadə edildiyiniz musiqi Audio Jungle saytından götürülmüş olsun. O da ki, çox sayılıdır. Girirsiniz Audio Jungle saytına, hər hansı bir musiqini seçirsiniz və demosunu, belə deyək, demosunu yükləyirsiniz telefona. Misal üçün yazaq var. Hər hansı bir musiqini seçirsiniz. Və buradan download preview vurursunuz və yükləyirsiniz demosunu. Amma bu videonun, daha sonra bu musiqinin linkini unutmayın. Linkini saxlayın özünüzə, birazdan lazım olacaq bizə. Bu bizim preview məsələmiz. Dediyim kimi 960-ın 540-ı eləyə bilərsiniz ölçünü. Üçüncü bizə lazımdır. Preview image lazımdır. Hansı ki bizim proyektin belə deyim. Açıq göstərək burada sizə. Bu hissədə görsənizə şəkil üçün bir preview image düzəldirsiniz. Ölçüsü 1920-1080 ola bilər. Standart. Digər bizə lazımdır nə? Bizə lazımdır bir ikon. İkonumuz 80-in 80 ölçüdə olmalıdır. Və bu ikon isə göstərim sizə harada. Bu hissədə görsən ikonlardır. 80-in 80-ə bir ikon düzəldirik. Və bir release fayl düzəltməliyik. Release fayl nədir? Release faylı içərisində biz göstəririk ki, bizim proyektimiz hansı formada yığılıbdır, nələr istifadə olunubdur, hansı şriftlərdən istifadə eləmişiksə, həmin şriftlərin linkini əlavə edirik. Hansı musiqini istifadə eləmişiksə, mən bayaq göstərdiyim kimi, həmin musiqinin linkini bura əlavə edirik. Və kateqoriyalar varsa onları göstərirsiniz və sonda isə öz emailinizi yazırsınız ki, sual olan adam alıcı sizə əlaqə saxlaya bilsin. Və bunu PDF kimi saxlanıt edirsiniz. Digər bizə lazımdır nə? Bizə lazımdır bir help fayl düzəltmək lazımdır. Eyni bayaq göstərdiyim formada. Bu help fayl isə yenə release kimi yığılacaq, font əlavə olunacaq, musiqi göstəriləcək
Və burada müəyyən screenshotlarla siz alan istifadəçi üçün göstərəcəksiniz ki, nəyə necə istifadə edəcək, nəyə necə dəyişəcək, yazılar hardan əlavə olunacaq, logo hardan əlavə olunacaq və s. Və bu sizə qalıb ki, siz ona nə qədər məlumat verəcəksiniz. Yaxşı olar ki, ətraflı məlumat verəsiniz. Bu formada bir PDF düzəldirsiniz və yaxud da ki, bunu bir video kimi çəkə bilərsiniz, amma ingiliscə danışmaq lazımdır. Mən bu PDF-ləri necə düzəldirəm, onu göstərim sizə. Google Docs çox kömək olur mənə bunun üçün. Google Docs. Misal üçün bir help file göstərim. İstədiyim kimi bura bir adi Google, adi bir Word dokumentdə yığdığım formada yığıram hər şeyi bura. Və daha sonra file, endirin, PDF-i seçirəm və PDF endirirəm komputera. Bu mənim help file-im. İkinci, göstərdik sizə hansı fayllar lazımdır upload üçün. Üçüncü mərhələdir. Üçüncü mərhələ hansı faylları birləşdirməliyik və hansı formata salmalıyıq. Bizim project failimiz bu formada olmalıdır. Bir papkanın içərisində bizim projektimiz olacaq. Və onun yanında isə bir help file papkamız olacaq və onun içində help file dokumentimiz olacaq. Başqa heç bir şəkil, image, başqa heç nə göstərilmirsiniz. Sadəcə proyektin özü və proyektdə istifadə olunan hansı ki background varsa onu verə bilərsiniz və yaxud hansı bir video mən misal üçün bunu istifadə eləmişdim, bunu əlavə eləmişəm bura, hər hansı bir optical flare varımdırsa onu əlavə eləmişəm bura və s. Yəni bunu avtomatik mən After Effects projektimdə collect eləyəndə o hər şeyi bura yığıracaq. Mən bir-bir yığmıram. Belə. Bunları yığandan sonra mən bu dokumenti, bu papkanı, project və içərisində help olan dokumentimi, papkamı bir WinZip fayla salıram. Onu da belə edirəm. Add to archive eləyirəm və buradan zip-i seçirəm. Artıq mən bunu eləmişəm, ona görə bir eləmirəm. Bunu edəndən sonra bir də release failim ki var idi mənim. Burada göstərim. Məsələn, bu mənim release failim idi. Bu release failimi da eyni formada sağ vururam. Hətta arxiv və zip edirəm buradan. Bu da belə. Növbəti mərhələ isə bunları upload eləməkdir. Upload eləmək üçün giririk öz hesabımıza. Adımızın üstünə vururuq. Dashboardın altında upload bölməmiz var. Buradan kateqoriyanı seçirik. After Effects Project Files seçdik. Neymişsə bizə yazırıq, misal üçün öz proyektimizin adı necə olacaqsa, axtarışda onu elə tapacaqlar, görəcəklər. Sport Tournament və göstərir burada maksimum 100 hərf yaza bilərik və heç bir HTML kod və emoji istifadə edə bilmərik. Gəlirik ikinci maraqlı hissəyə. Bu hissə nədir? Biz, mən bunu hissə bir qıraqda göstərim. Biləcəksiniz nə idi, nəzər tuturam. Proyektimizin altında belə bir məlumatlar bölməmiz olur və biz bu məlumatları bölməmizi ya sadə yaza bilərik, standart yazılarını yazacaq, misal üçün tekst yerində yazacaq, 19 element, no plugin və s. Nə isəsə yazacaqsınız öz məlumatlarınızı. Ya bu formada yazacaq, ya da ki, əgər məndəki kimi misal, alta bir gif qoymaq istəyirsinizsə, bir hansısa bir link qoymaq istəyirsinizsə, qalın yazılar və yaxud da əlavələr nəsə eləmək istəyirsinizsə, o zaman biz onu HTML formada yazacaq. HTML formada yazmaq üçün mən bu saytdan istifadə edirəm, htmlonline.com. Mən burada yenə Word-də yazdığım formada hər şeyi istədiyim sərəqə ilə yazıram və sağ tərəfdə məndə onu HTML kodlarını verir. Və mən burada göstərmişəm, yəni nəyi göstərmişəm, sizə deyim, download music vermişəm, fontları vermişəm, hansı fontları istifadə eləmişəmsə və mənim preview videomda istifadə edildiyim video ki var idi, hansı ki göstərim sizə. Misal üçün, bu videolar, bu video arxadakı şəkil və ya bu videolar, bunları haradasa götürürsünüzsə, onun mənbəyini verməlisiniz ki, mən bunu haradan götürmüşəm. Və o hər istədiyiniz videonu götürə bilmərsiniz əslində. Ancaq sizə lazımdır CC by lisensiyalı videolar. CC by lisensiyalı videonu necə tapacaqsınız? Girirsiniz Vimeo-ya və başqa, mən Vimeo-ya istifadə edəm, bilmən başqa harada tapmaq olar. Vimeo-da axtarış bölməsində misal üçün yazıram, misal üçün də lifestyle
Lifestyle sözünü axtarış verirəm. İndi sizin mövzunuz nə olacaqsa bilmirəm. Hər istənilən bir şey axtarırsınız. Və nə var burada? More filter var burada. Vurursunuz bura və buradan lisensiyalar bölməsindən CC by-ı seçirsiniz. Bu lisensiyada olan videoları siz komersial məqsədlə istifadə edə bilərsiniz. Ona görə onun linkini əlavə eləmişəm və qeyd eləmişəm ki, bu video CC by lisensiyasının belə deyim, altında istifadə oluna bilər. Gəldim sağ tərəfdən bütün yazılarımı kopyalayıram və HTML description bölməsinə onu əlavə edirəm. Əgər biz bunu HTML istifadə ediriksə, artıq bizim belə deyim, tekst yazmağımıza icazə verilmir. Hər şey HTML yazmalıyıq. Bu choose file-də artıq mən yükləmişəm bayaqlar. İnternetim zəif olduğu üçün öncədən yükləmişəm bunu. Choose file bölməsinə bayaq sizə göstərdiyim hansı ki deməli preview image-di, release zip-di, bizim preview videomuzdur, export hazır proyektimizin ümumi zip faylıdır və ikonu zip, ikonumuzun şəklidir. Bunların hər birini, 5-ini də choose edib, upload edirəm bura və aşağıdan seçirəm. Thumbnail-də thumbnail, main file-də export tournament package, bir preview-da preview videomuz bizim adı 1 idi məndə, 1. Preview image-i seçirəm və release formdan da release formu seçirəm. Və burada mənə göstərir, main file-im zip file-də olmalıdır. Və içərisində preview image icazə yoxdur. Thumbnail-im, yəni ikonun JPEG və ya PNG formatında olmalıdır. 80-in 80x-a olmalıdır ölçüsü. Həmçinin preview videomun belə deyim, formatı MP4 və ya FLV və olmalıdır burada. Mənə göstərir ki, hansı ölçülərdə olacaqsa onu aşağıdan mən seçəcəm. 960-ın 540 ölçüsü var, bir də başqa bir ölçüsü var. 960-540-da hazırlamışam mən. Preview image-i 1920-1080-ə hazırlana bilər və 2560-1440-a. Məsləhət bilir ki, JPEG olsun. Release formumu da yenə bir zip failin içində salıram. Həmçinin release-im də mənim PDF, JPEG və ya PNG formatda ola bilər. Burada yazılıbdır. Files over 500, əgər mənim filesim 500 MB-dan yuxarıdırsa ümumi faylarımın həcmi, FTP ilə yükləməyi, FileZilla proqramı ilə yükləməyi məsləhət bilir. Bilməyəm, onu bazarırsınız siz, yoxsa yox. Əgər bazarmırsınız, komentdə mənə yazarsınız. Bunun üçün ayrıca bir video çəkərəm mən. Belə də özünüz YouTube-da araşdıra bilərsiniz, asandı. Gəldik digərini kateqoriyalar seçməyə. Kateqoriyamız mənim kateqoriyam Broadcast Package-i, yəni ki, belə deyim, yayın paketidir bu. Və yayın paketi Sport-a aiddir. Sport canlı yayın paketidir. Dəstəklədiyi formatlar, mən 2020-də hazırlamışam, amma 2014-də qədər olan, hətta lob köhnə formatlara qədər dəstəkləyir, belə deyərəm. Çünki sadə effektlər istifadə olunur burada. Files include, yəni hansı fayllar içində var bizim proyektimizin. After Effects Project Files var içində, bir dənə video fayl var idi içində və design fayllar var içində. İstifadə olunan, daha sonra gərəkli olan, vacib olan hansı istifadəçi də o pluginlər olmalıdır. Yenə bir plugin istifadə eləmişsinizsə, onu seçirsiniz buradan və yaxud da istifadə eləməmişsinizsə, no plugin seçirsiniz. Bu isə use plugin. Ola bilər ki, siz hansısa bir plugin istifadə eləyəsiniz, amma render vaxtı ona bir elə eləyəsiniz ki, proyektin içində o plugin ehtiyac olmaz. Misal üçün, element 3D-də hər hansı bir model düzəldə bilərsiniz, amma siz müştəriyə, alıcıya proyekti elə bir formada verərsiniz ki, sizin element 3D yığdığınız modellər alfa kanalından çıxardarsınız və onlara o formada verərsiniz. Ona ehtiyac olmaz ki, artıq element 3D isə olsun. Misal üçün, mən sizə göstərə bilərəm, əgər qalıbdırsa məndə bir baxım, nümunə göstərim sizə nə demək istəyirəm. Bircə saniyə, səbir edin, tapacağım. Gözümün qabağını çiyə görmürəm. Aha, misal üçün, coronavirus titles. Mən bu proyektin içərisində element 3D istifadə eləmişəm. Amma gördüyünüz kimi, burada videolar hissəndə mən həmin videoları alfa kanal çıxartmışam. Bu nə deməkdir? Misal üçün, burada alfa nə deyil? Bu da alfa. Misal üçün, gördüyünüz kimi, bu arxası qara formadadır və
Bir de onun mask forması var. Hansı ki bunu Alpha kanalına mən After'deri yığmışam ki, ehtiyac olmur onu element 3 deyə. Bu bir. Keçiyəm, mən burada bu proyekti gəldikdə heç bir istifadə eləməmişəm plugin'i. Universal Expression. Heç bir expression istifadə eləməmişəm. Olan expressionlar, sadə expressionlarda ehtiyac yoxdur buna. Bizim videomuzun ölçüsü hər hansı bir dəqiqəyə məxsus deyil. Yəni, çünki 19 element var, hər hansı saniyə ölçüsü fərqlidir. Ona görə N-yi seçirəm ki, bilinmir. Resolution ölçüsü o da müxtəlifdir məndə. Əgər müxtəlif olmasaydı, məsəl üçün, Coronavirus proyektim belə 3862-2160 aydı. Amma bu proyektim isə müxtəlifdir. Ona görə resizable seçirəm ki, resizable dəyişilə biləndir və yaxud N-yi seçə bilərəm. Resizable lazım. Preview videonun resolutionu buradan bayaq dediyim kimi 960x540 və ya 640x360 ola bilər. Hansını yığmısınızsa onu seçirsiniz. File size-ımız nə qədərdir? File size-ımız proyektin failinin size-ı 87.1 MB. Bu formada da qeyd edilir yora. 87.1 MB. Aşağıda sizə göstərib kilobayt olunur necə yazılır və megabayt və ya gigabayt olunur necə yazılır. Media placeholder. Media placeholder 19 məndə element 19 yazacağam. Text placeholder 19 yazacağam. Neçə dənə text yerimiz var? Aha. Deməli, hansı musiqini istifadə eləmişsiniz və həmin musiqinin linkini yox, linkin sonundakı bu rəqəmləri yazmaq lazımdır. Onu necə edirik? Misal üçün, mənim musiqim bayaq burada qeyd eləmişəm. Bu musiqi qeyd edir, baxın. Bu musiqidir. Mən bu musiqinin linkini yox. Axırındakı bu rəqəmləri kopyalayıram və qayıdıram həmin səhifə, upload səhifəmə. Gəlirəm aşağıdan. Musiqi yerində. Musiq ağacan da olur. Bunu əlavə verəm. Əgər sizin... Video, preview videomuz, ümumiyyətlə, musiqi yoxdur, səssizdirsə, stock failisə, məsəl üçün, onda eləyi seçə bilərsiniz. Teqlər bölməmizə gələrəm. Teqlər bölməmizi mən adətən necə seçirəm, deyim sizə. Ya özüm yazıram teqləri, ya da ki, həmin kateqoriyada ən çox satılan bir proyekti axtarab video hive-dan seçirəm və onun teqlərini götürürəm, lazımsa dəyişirəm. Misal üçün, bu proyekti satır. 43 dollara 107 dəfə satıb və təqiqləri budur. Bunu kopya edirəm və təqiq əlavə edirəm bura. Baxıram, 15 təqiq yazmaq icazə verilir. Mənə lazım olmayan varsa, məsələn, Fortnite mənə lazım deyil. Onun yerinə yazaq PUBG. FPS Game, League of LOL, Player, Programming, Tournament. Yazaq biləm, rəd. Skip. Və yazaq, nə yazaq? Bir dənə yazaq. Kontur yazaq. Necə nə olur? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14. Dolu silək. Dolu lazım deyil. Məsələ yer. Gəldi indi regular dazı qiymətləndirmə yerinə. Bir də deyim. Tag yerində, yəni mövzuya aid olmayan təqləri yazmayın, yoxsa reject alacaqsınız, at qazanacaqsınız ona görə. Regular lisans nədir? Regular lisans odur ki, bunu alan alıcı qanunən onu bir dəfə istifadə edə bilər. Extended lisans isə onu bir neçə dəfə istifadə eləmək üçündür. Amma yəni onsuz da heç kim onu izləyə bilmir, sadəcə bu formal xarakter daşıyır. Yazaq yenə də qiymətlərimizi. Deməli, yazılıbdır burada buyer fee. Buyer fee nədir? Bizim satmaq üçün olan sayta verdiyimiz pul. Ki biz bu sayta satış edirik. Sayta bunun üçün pul veririk. 6 dollar. Və biz veririk nə? 37.10 yerdə qalan pulun 37.5%-ini də biz verici kimi veririk. Onun da müxtəlif variantlar var. Burada ya siz T9 ya T8 adına bir form var. Onu dolduracaqsınız. Yəni ona görə ki, formu doldurduğunuza və ya doldurmadığınıza görə sizin verdiyiniz verginin həcmi dəyişə bilir. Məsələn, mən doldurmuşam, 37.5 verir. Bu deməkdir ki, mən 10 dollar yazsam bura, mənim proyektim 16 dollar satılacaq.
6 doları sayta gedəndə yerdə qalır 10 dolar və həmin 10 doların 3,175 dolları vergi verirəm, yerdə qalanda pul qalır mənə. Belə. Bu belə. İkinci isə yazır mənə məsləhət bilir ki, 45 ilə 195 arası sata bilərsən. 195-i də yazacağam elə. Review. Review-da mən yazmalıyam nə? Əgər mən bəxs edəyim kimi, əgər hər hansı bir videodan, musiqidən istifadə eləmişəmsə kiminsə, onu burada qeyd eləmək mütləq lazımdır. Onu mən burada yazmışdım. All image. License. Onu yazaq bura. Review verə bir məlumat verək. Və həmin linki də ataq ki, bilsin hansı linkdən alınıb. Gəldi, onu da əlavə elədik. Bu qədər. Bir də çək edirəm, hər şey yerində görsənir. Son. Gələk aşağıya vuraq. Upload. Görək, hər az bir problem varsa çıxır, göstərəcək bizə. Aha, təbriklər göndərildi. Deməli, indi bunu necə alır, necə izləyirik biz? Bizim göndərdiyimiz həmin bu proyekt, misal, burada görsənilir. Və göstərilir ki, review üçün gözləmədədir, new. Bu proyektin gözləmə müddəti 5 günə qədər ola bilir, amma adətən məndə 3-cü günün, maksimum 4-cü gün qəbul olunur. Əgər bir problemli bir şey yoxdursa, proyektimdə qəbul olunur. Elə vaxt olub ki, bu gün göndərmişəm, 12 saat, 13 saat sonra qəbul olunubdur. Belə, artıq biz proyektimiz göndərəndən sonra biz gözləyəcəyik ki, bu qəbul olunsun. İndi bir məsələ var. Bizim proyektimiz qəbul olunduğunu necə biləcəyik? Bu, belədir. Əgər proyektimiz heç bir problem olmadan qəbul olunursa, avtomatik olaraq sizin bu portfolio bölməmizə düşəcək. Əgər sizin proyektinizdə hər hansı bir xırda dəyişikliklərə ehtiyacı varsa, misal üçün mənim, baxım, hansı, misal bir TikTok proyektimdə olmuşdu. Göstərim sizə, history-dan izləmək olur ki, nə problemlər olub. Məsələn, görünür ki, soft rejection. Məsələn, bu rejection nə deyim? Məsələn, bir var soft rejection, bir var hard rejection. Soft rejection odur ki, sənin proyektin satışa qəbul edilib, sadəcə müəyyən xırda səhvlərin var. Onları düzəltmək lazımdır ki, artıq satışa çıxsın. Hard rejection isə budur ki, sizə dəqiq heç bir səbəb vermədən, misal üçün, mən göstərim sizə necə yazılır o məlumatlar. Sizə heç bir dəqiq məlumat vermədən, ətraflı məlumat verməsə, deyərlər ki, artıq proyektiniz qəbul olunmadı satışa. Növbəti dəfə daha yaxşıların yığarsınız, belə bir şey yola verirlər sizi. Hard rejection-ı ümumiyyətlə heç bir yanda məlumat olur. Sadəcə görürsünüz ki, həmin bu bölmədə, bir saniyə, görürsəniz ki, sizin proyektiniz artıq bu bölmədə yoxdur 2-3 gün sonra. Bilin ki, avtomatik hard rejection almışsınız, girin e-mailinizi yoxlayın. Mən nasıl... E-mail, mən sözünü bilmirəm ki, nə e-mailim mənim. Nə parolunu da bilmirəm heç. Axırı ki, parolumuzu tapa bildik. Misal üçün, mən sizə göstərim necə mesajlar gəlir. Aha. Mənə yazdı ki, sizin bu proyektiniz ümumiyyətlə deyir, keyfiyyət standartlarına uyğun cavab vermir və onu yenidən göndərməyimizə icazə yoxdur. Göndərməyin. Və həmin mənə review verən, rəy verən adamın kommenti var ki, niyə görə qəbul olunmayıbdır? Verəyim, burada bir məlumat verir mənə. Daha yaxşı necə, dizayn yaxşı olsun, keyfiyyəti yaxşı olsun və s. Animation ola bilərdir, zəifdir, minimum dizayndır. Və s. Amma mən bu proyekti nə elədim? Götürdüm, bir bu ikonu dəyişdim, gördüyünüz kimi. Bir dəqiqə göstərim. Həqiqətən də gördüm ki, o ikon çox yaxşı ikon deyil. Dəyişdim, bu ikonu seçdim. Daha səliqəli bir ikon seçdim. Bir də ki, videomun ümumi rəngi biraz tündləşdirdim, eynisi olmasın deyə. Yenidən, 2-3 gün sonra yenidən göndərdim. Heç bir soft reject almadan birbaşa qəbul edildi. Soft reject alanda isə o dedi, o da həmçinin mailə gəlir və siz buradan izləyə bilirsiniz.
Misal üçün, mənə yazır ki, hansı səhvləri aradan qaldır. Mən bu videomda, bu proyektimdə CC by lisensiyasız videolar istifadə edildiyim üçün mənə dedilər ki, onu düzəlt, həmin lisensiyada videoları istifadə edə. Sonra istifadə edədim, amma videolarımın üstündə Envato'nun logosu var idi. Ona görə dedilər ki, həmin logoları silin ya videolarımızın üstündən və bütün bu videoların linkini HTML description-da bildirin. Onları da əlavə elədim və məlumat verdim ki, mən bunları əlavə düzəltmişəm və aradan qaldırmışam. Artıq qəbul edildi ondan sonra. Belə. İndi mən bilməm bu proyektim qəbul olunacaq, harada alacaq, soft reject alacaq. Hər halda paylaşacağım öz səhifəmdə. Hər hansı bir başqa sualınız olsa mənə yaza bilərsiniz. Ya Instagram hesabımdan və yaxud da ki bu videonun altında öz kommentinizi mənə yaza bilərsiniz. Bir daha uğurlar sizə. Sağ olun.